Aslında bunu baktım biraz qəzəbləndim və biraz yox əməlli qəzəbləndim. Yəni bu nə yanaşmadır? Sumqayıt Şəhər İcra Hakimiyyəti nə düşünür? Ümumiyyətlə harasından düşünür? Yəni bu bir insanda baş varsa bilməlidir ki bu şəhid anasıdır və şəhid anası üçün təsəllidir onun abidəsi, heykəli, adı, adının əbədiləşdirilməsi və bu ana fəryad edir və deyir ki mənə cavab vermirlər. Yəni mən elə məktəbin nömrəsi də 26 nömrəli məktəb. Mən burada elə Sumqayıt Şəhər İcra Hakimiyyətinin başçısı ona səslənirəm. 26 nömrəli məktəbin müdirinə səslənirəm. Kimə heykəl qoyacaqsınız orada? Yəni hansısa rus şairinə, hansısa Pirmakova mı heykəl qoyacaqsınız? Putinə mi heykəl qoyacaqsınız orada? Kimə heykəl qoyacaqsınız? Öz babanıza, öz nə bilim, qohum-əqrabalarınıza mı heykəl qoyacaqsınız? Yəni bu məsələ ümumiyyətlə şəhid ailələrinə, qazi ailələrinə, ümumiyyətlə vətən müharibəsi iştirakçılarına son zamanlar dövlət məmurlarının laqeyd, biganə, yola verən siyasəti artıq həd-hüdud tanımır. Bilirsiniz, ayın 27-sindən artıq bizim şəhidlərimizin il mərasimləri başlayıb. Hələ bir çox icra hakimiyyətlərinin hələ planları yoxdur ki, o şəhidlərin illəri harda keçiriləcək, hansı şəraitdə keçiriləcək. Xala xətrin qalmasın, il mərasimləri təşkil edirlər və yaxud buna hazırlaşırlar. Heç kim unutmasın ki, bugün oturduqları o kreslolar, o isti kreslolar, balalarını apardıqları o milyonlar həmin şəhidlərin qanı bahasınadır. Həmin ailələrin, həmin o anaların, ataların, qardaşların, bacıların gözünün, yaşının hesabınadır. Və eyni zamanda da qazilər, o yarımcan olan qazilərimizin hesabınadır. İndi onlar ağız əyirlər onları görəndə, ağız büzürlər onları görəndə və yaxud da ki veteranlar olsun, müharibə iştirakçılarımız olsun. Heç nədə onlara imtiyaz tanınmır. 125 parlament, 120 deputat oturub orada birinin dili tərpənib demir ki, gəlin bu qazilərə, şəhid ailələrinə və yaxud da ki vətən müharibəsi iştirakçılarına bir imtiyaz verək. Ancaq bütün günü otururlar ki, özümüzün maaşımızı nə qədər qaldıraq, özümüzə imtiyazları necə verək filan elə. Axırıncı dəfə də imtiyaz veriblər. Ev satanda vergi verməyə bilərlərmiş. Qazilərimiz, şəhid ailələrimiz və heç vətən müharibəsi iştirakçıları deyil, qazilərə. Qazinin evi var satanda sənə vergi verməsin. Yəni bu xala xətrin qalmasın siyasəti kənara qoyulmalıdır. Təsadüfi hallarda şəhid ailələri çıxıb efirlərdə danışanda onların qeydinə qalmaq, qazilərin qeydinə qalmaq lazım deyildi. Necə ki bir qazimiz var idi, səhv eləməmsə Sabirabaddan. Onun fəryadı eşidildikdən sonra bütün dövlət strukturları töküldü ora ki, nə işlə məşğuldur, sən Allah iş güz. Bəs o orada fəryad eləyənə qədər haradaydınız, niyə getmirdiniz onların ayağına? Nədir bu, nə tez unutdunuz? Bir il deyil, hələ bir ilə bir ay var. Noyabrın 8-i bir il tamam olacaq. Heç olmasa bir il tamam olsun, sonra laqeyd deyilin də. Sonra unudun. Cənab icra başçıları, cənab nazirlər, cənab nə bilim deputatlar, cənab nazir mavinləri, cənab əlahəzrətlər. Biz AK Parti olaraq hər zaman şəhidlərimizin, qazilərimizin, müharibə veteranlarımızın yanındayıq, hərbiçilərimizin yanındayıq, yenidən unudulan hərbiçilərimizin, yenidən ikinci plana düşən hərbiçilərimizin, maaşları yada düşməyən, imtiyazları yada düşməyən, hamısının yanında və sona qədər də onları müdafiə eləyəcəyik. Və əgər hansısa məmur düşünürsə ki, hər şey 1-2 ilə, 1-2 aya yaddan çıxacaq, unudulacaq, qətiyyən. Şuşada artıq obyektlər açmağa başlamışsa, Allah xeyir versin. Bəs o Şuşa kimin bahasına alınıb, kimin qanı bahasına o torpaqlar alınıb, onu unutmayın. Mən buradan bir daha səslənirəm. Kim laqeyd münasibət bəsləyəcəksə bu məsələlərə, şəhid ailələrinə, qazilərə, müharibə iştirakçılarına qarşısında xalqı, AK Partiyanı və bütün vicdanlı insanları görəcək. Bu qədər güman eləyirəm ki, mənim buradan səsləndirdiyim həmin qazi, şəhid anasını da Sumqayıt Şəhər İcra Hakimiyyəti tapar. Bir məntiqli izahat verər ki, biz 26 nömrəli məktəbin qabağında Pirmakova heykəl qoyacağıq, Yelçinə heykəl qoyacağıq, nə bilim, Şoyquya heykəl qoyacağıq, sənin evladına heykəl qoya bilmərik, ya da anadan üzr istəyər, özləri öz hesabını orada heykəl qoyar.